deyib gülməyi sevən, hər günü əyləncədə keçən insanlarla tez qaynayıb qarşan çoxu dostları olan pozitiv maqlar. Hər vaxtınız xeyr, heç kimə güvənməyən, heç kimlə ünsiyyət qura bilməyən dostsuz, tək tənha qalan gənclər. Heç kimə güvənə bilmirsiniz, amma dostunuzun olmasını istəyirsiniz. Dostlarla hamı kimi əylənmək istəyirsiniz, amma bu sizdə alınmır. Bütün bunun səbəbini və qurtulma yollarını biz sizə öyrədəcəyik, amma ilk öncə MAK başladı! Gənclər, MAK başladı öz bütün sürəti ilə, dinamikası ilə və mövzumuzu açıqlayım ki, bugünkü mövzumuz sırf tənha MAK-lara həsr olunub. Özümdən danışım ki, mən heç də tənha deyiləm. Ətrafımda milyonlarca insanlar var, içlərində dostlarım var, sevdiklərim var. Onları çox sevirəm, pozitivəm, dinamikam, superəm. Və bunu kim eləyib? Sadəcə özüm. Tənha qalmaq istəmədim və bu da olmadı. Hər şeyin çarəsi sizdən asılıdır. Bəli, amma təəssüflər olsun ki, xeyli, hamı sənin kimi ünsiyyətçi, dost canlı və insanlar tez qaynayıb qarışan bir xarakter malik deyirlər. Bəzən olur ki, insanlar çox çətinlik çəkirlər ünsiyyət qurmaqda, münasibət saxlamaqda və bu da onların tənhalaşmasına gətirib çıxarır. Amma elə insanlar var ki, bax, o tənhalıqda əziyyət çəkir və bundan qurtulmaq istəyirlər. Bax, bugün biz qonağımızla birlikdə bunun yollarını, səbəblərini sizlərə açıb, aydınlaşdırıb göstərəcəyik. Və həmişəki kimi yenə MAK-larla bir yerdə, bizimlə bir yerdə əylənərək öyrənmiş olacaqsınız və bilmirəm nə əlaqəsi var, amma MAK məlahətin papaqlarla bağlı sürəti olacaq. Bir sirri də açım ki, həmin sürətin qəhrəmanı da elə özüməm, papaqlarımdan danışacaq. Nə, axı nə ola bilər həm maraqlı, həm marifləndirici mövzu? Məlaz, papağımı görməmsən, tələsirəm, topa bilmirəm heç yerdə. Nə dedin? Tələsirəm, getməliyəm. Yəni, ondan qabaq, nə dedin? Papağımı görməmsən. Xəyalim, bir dənəsə. Bilirəm, amma niyə bu qədər sevinirsən mən? Papağım itib, axtaram. Xəyalim, bu sücətinin qəhrəmanı sən olacaqsan. Artıq sizə məlum olduğu kimi bu dəfə papaqlardan danışacaq. Qədim dövrdə papaq dedikdə konkret şəkildə dəridən hazırlanmış kişi baş geyimini başa düşülürdü. Onun milli mənəvi dəyərlərimizdə tutduğu mövqe isə hər birinizə məlumdur. O ki, qaldı müasir dövrümüzə, indi papaqlarda uzun inkişaf yol keçib və zəmanəmizlə ayaqlaşıb. Əksər insanların qışda istifadə etdiyimiz baş örtüyünə münasibəti fərqli olur. Kim özünü papaqsız təsəvvür etmir, kimi isə bu baş geyimini yaxınına belə buraxmaq istəmir. Mütəxəssislərin bu məsələyə yanaşması isə tam fərqlidir. Belə ki, baş örtüyündən istifadə etmək bizi soyuqdan qoruduğu kimi problemlər də yarada bilər. Tibbi cəhətdən yanaşsaq, həm soyuq, həm də istidə beyində sıxılmalar yaranır. Bundan qorunmaq üçün isə təkcə açıq havada baş örtüyü taxmaq kifayət etmir. Həmçinin bağlı məkanda onu çıxarmaq lazımdır. Yaxşı, bəs baş örtüyündən harada, necə və nə zaman istifadə etmək lazımdır? Bu, insanın orqanizmindən, havanın rütubətindən və küləkdən asılıdır. Tibbi baxımdan mənfi 5 dərəcə temperaturda da papaqsız gəzmək olar. Yetər ki, hava quru və küləksiz olsun. Əksinə, havanın temperaturu nisbətən müsbətdirsə, amma qar, yağış və hətta külək varsa, mütləq baş örtüyündən istifadə etmək lazımdır. Bir çoxumuz üçün papaq sadəcə soyuqdan qorunmaq üçün vasitə olsa da, bəzilərimiz üçün o yanımızdan ayırmadığımız ən sevimli aksesuarlarımızdandır. Elə əksər verilişlərdə qarşınıza papaqla çıxan bizim MAK xəyalə kimi. Elə isə gəlin birlikdə gedib xəyaləyən papaq kolleksiyası ilə yaxından tanış olaq. Bugün isə bu qədər. Hələlik! Oğlu, Məlahət, xoş gəlmişsən, necəsən? Necəsən, yaxşısa? Mən super əmən. Xəyəli, yenə papaq. Yenə papaq, çünki qışdı, qar yağı, bizim əşi fərqi yoxdur, yay qış, amma yenə də. Papaqların sevgini necə yaranıb? Aynı yaranıb. Bunu qeyd edəyim ki, məktəb vaxtında mənə papaq giyindirmək dünyanın ən çətin işidir. Koleksiyanda təxmini nə qədər papaq var? Haradasa 30-a yaxın var, hələ ki 30-a yaxın var, təzə dünə də olsun. Xəyəli, biz sənin papaq kolleksiyandan tanışıq, amma MAK-larımızda tanış edək. Əslində, onları tanışdılar, çünki gündəli efirdən görürlər, amma daha yaxından, daha toplu şəkildə mən qaçım gətirim ən yaxşı. Bax, gözə məni. Çox sağ ol, minnətdarlıq papaqlarını nümayiş elətdirdiyim üçün görüşərik. Mən də sənə minnətdaram, hələlik. Dəblə ayaqlaşmağa çalışanları nəzərinə çatdırmaq istəyirəm ki, bu qış açıq saçlarla iri toxunuşla olan və həcimli yun papaqlar taxmaq çox dəblə olacaq. Ancaq xəst papaqlar, şlyapa və kepqalar da öz aktuallığını qoruyacaq.
Əziz maqlar, papaq seçimində hər nə qədər dəblə ayaqlaşsanız da sağlamlığınızı da unutmayın. Xəyalə və məlahətin papaqlara olan sevgisini öyrəndikdən sonra mən istəyərim ki, qonağımızı dəvət edək və ona olan suallarımızı ünvanlamağa başlayaq. Bugünkü qonağımızsa hər zaman öz psixoloji məsləhətləri ilə bizlərə yardım edən, doğru yolu göstərməyə çalışan psixoloq Elnur Rüstəmovdur. Buyurun. Elnur müəllim, xoş gəlmişsiniz növbəti dəfə Maqın studiyasına. İnanın ki, sizi görmək çox xoşdur bizə. Çox sağ olun, mən də etimada görə təşəkkür edirəm, sağ olasın. Biz təşəkkür edirik. Bəlkə mən ilk suala keçid almaq istəyirəm, mövzumuzla bağlı bildiyiniz kimi tənha maqlardan danışırıq. Amma biraz uzun olacaq, yenə də deyim. Müasir insan çox qəribə varlıqdır, eyni zamanda həm sosial, həm də özünə qapanan. O, özünə bənzərlərə can atır. Sonra isə onlardan yorulur. Tək qalıb dincəlmək eşqi ilə yanır. Amma az bir müddət sonra bu vəziyyətə görə depressiyaya düşür. Elnur müəllim, axı nədir bizim problemimiz, nədir bizim dərdimiz? Əslində, bəlkə də dərdimiz dərdsizliyidir. Çünki illər öncə arzuladığımız demək olar ki, hər bir şeyə çatmışıq. Sadəcə problem nədən ibarətdir? Bugün insanların hədəfləri daha azdır. Çünki seçim çoxdur. Və əsrin də ən böyük problemi hələ keçən əsrdə deyirdilər ki, anlamaq problemidir. Həmişə siz fikir verin, bugün gənclərin, xüsusən yeni yetmələrin ən böyük şikayəti nə olur? Məni heç kim başa düşmür, heç kim məni anlamır. Və özü üçün belə deyək, real yox, çox zaman virtual bir dünya qurur. Yəni onun gəzməyi də internet üzərindədir, danışmağı da internet üzərindədir. Bütün demək olar ki, proseslər gedir internet üzərindən. Belə deyək, virtuallaşma sosiallığı yavaş-yavaş insandan almağa başlayır və nəticədə o yeniyetmə, o gəncin, o insanın virtualda gözləntiləri ilə realda gözləntiləri üst-üstə düşmür. Nəticədə tənhalıq yaranır, özünə qapanma yaranır və s. bu kimi problemlər yaranır. Tənha maqlardan danışırıq, amma heç sizdən ilk sualı soruşmadıq ki, ümumiyyətlə, tənhalıq nədir? Yəni, biz hansı situasiyaya düşərkən deməli ki, aha, artıq biz tənhayıq. Tənhalıq nə zaman patologiya olur, nə zaman problem yaradır? Səni həyata bağlayan bir şeylər yoxdur. Sən heç şeydən ləzzət almırsan, sən heç şeydən zövq almırsan. Hər şey anlamını itirir. Və hər şeyi də fikir verin, inkar edirsən, yəni absurd bir durum. Bu təhlükəli bir məqamdır, bu qorxulu bir məqamdır. Əgər valideyn uşağında görürsə, tədbir görməlidir. Özündə görürsə, tədbir görməlidir. Yəni, bizi həyata bağlayan nələrsə olmalıdır. Biz niyə deyirik ki, gedin kitab oxuyun? Bu yeganə dəyərdir ki, heç vaxt itmir. Bu sənin özüvə etdiyin yatırımdır. Biz nəyə yatırım edirik? Yatırımı maddiyyat bilirik biz ancaq, yatırım əsələn təkcə maddiyyat deyil. Yəni, özümüzə etdiyimiz, insanın dünya görüşü nə qədər zəngin olarsa, o insanın tənhalıq problemi olmayacaq. Bugün gənclər, xüsusən müasir Azərbaycan gəncliyi yatırımı özünə etməlidir. Özünə etməlidir. Amma Elnur müəllim, bir şey bilirəm ki, özümdən də və müşahidələrimdən də ki, adətən valideynlərin günahı olur bu tənhalığa gənclərin sövq olunması. Çünki biz hələ 12-13 yaşındaykən heç bilmirik tənhalıq nədir, amma özümüzü həmişə tək hesab edirik. Və valideynlər deyir ki, keçid dövrüdür keçər, keçid dövrüdür keçər və o uşaq böyüyür, bir də görür pesimist bir insan olaraq həyatdadır. Bəli, maraqlıdır. Ümumiyyətlə, insan özünü tənha hiss edən zaman, yəni ümumiyyətlə, tənhalığın kökü uşaqlıqdan qoyulur, yoxsa həyatda yaşadığı hadisələrdən sonra, yəni bu insan görür ki, artıq mən tənhayam. Keçid dövrünə. Bu, yeniyetməliyin psixologiyası var, yeniyetmələrə xas bir xüsusiyyətdir. Bunlar, bilirsiniz, tək qalmağa meyilli olurlar. Buna təsir göstərən faktorlar müxtəlif ola bilər. Tutaq ki, ailə daxilində konflikt var, düzdür mü? Siz dünənə qədər uşaqdınız, bunu diqqətə almırdınız. Bugün artıq yetişkinsiz, yeniyetməsiz
Ve bu size pis təsir edir. Tutak ki, məktəbdə sıxılırsınız, cəmiyyətdə sıxılırsınız ki, bizim evdə söz-söhbət var. Və yaxud ailənin maddi durumu biraz aşağıdır. Dünənə qədər sən bunu problem eləmirdin, ancaq bugün bunu problem edirsən. Yenə də deyirəm, misal üçün atanın ola bilər zərərli vərdişi olsun, zərərli hərəkətləri olsun. Dünənə qədər sənə təsir eləmirdi, ancaq yeni yetməli idi. Və nəticədə bu çoxlu suallar səni özvə qapılmağa sövq edir. Valideyn diqqətli olmalıdır. Əgər görürsə ki, uşağı ünsiyyət qurmur, kimləyinsə ünsiyyət qurmur, ailəyə qarşı agresivdir, o tədbir görməlidir. Elə insanlar da var ki, onlar daha çox, yəni ətraf aləmlərdə insanlarla ünsiyyətdən çox öz daxili aləmlərinə yönəlik olurlar. Yəni təkliyi daha çox sevirlər və yəni insanlarla ünsiyyətdə olmaqdan çox tək qalmağa üstünlük verirlər və bundan zövq alırlar. Doğrudan da həmin insanlar xoşbəxt insanlardırlar, yoxsa doğrudan da onlar üzülürlər, yəni daxillərində təkliklər deyə? Mən inanmıram ki, onlar əgər ünsiyyət qurmaqda çətinlik çəkməsəydilər, özlərinə qapılmazdılar. Yəni onlar da o dünyadan qopmaq istəyirlər, real həyata gəlmək istəyirlər. Sadəcə bacarmırlar. Sadəcə fərd buna qalib gəlməyi bacarmalıdır. Fərd imkan verməməlidir ki, o tənhalığa qapılsın. Tənhalığın fəsadları depresiya. Depresiyanın fəsadı intihar və psixosomatik xəstəliklər, psixoloji narahatçılıqlar. Fobiya yaranır, obsesiya yaranır, panik atak yaranır, nevroz və s. bütün bu psixoloji problemlərə yol açır. Tək depresiya. Bəzən də olur ki, Elnur müəllim, bəzi insanlar, məsələn, həyatda bir dəfə, iki dəfə yanlış münasibətlər qururlar, yəni yanlış insanlarla rastlaşırlar və bu münasibətlər onlarda uğursuz alınır. Nəticədə isə onlar başlayırlar tənhalığa qapılmağa və deyirlər ki, artıq bundan sonra heç kimlə münasibət qurmayacam, ümumiyyətlə, heç bir insana güvənməyəcəm, bütün insanlar eynidir. Yəni, bu nə dərəcə düzgündür, yəni insanların bu cür fikirləşməsi? Bir, iki, insana görə bütün insanların üstündən xətt çəkməsi. Və bununla da istəyirəm ki, artıq yekunlaşdıraq. Bəli, yekunlaşdıraq və əlavə bir şey etmək istəyirəm ki, hal-hazırda Fariz deyir ki, ümumi insanlara inamımızı itiririk və insanlara inamı doğrudan da inanmaq çox çətinləşib, ayırt etmək belə qeyri-mümkün bir hala gəlib. Nə etmək lazımdır ki, bu vəziyyətdən çıxa bilək? Bu da çox maraqlı bir məqamdır. Sadəcə bir prosesə yanaşma tərzi var. Baxır, biz hansı istiqamətdən görə bilərik. Biz həyatımızı bəlli bir yaşa qədər gəldik. O qədər insanlar vardı, həyatımıza girdilər, çıxdılar, girdilər, çıxdılar. Və diqqət edin bu məqama. Bizi biz edən, bizi sevməyən insanlar olub. Yəni, onlar bizdən uzaqlaşdılar, biz biraz da möhkəmləndik. Onlar bizə yalan dedilər, biz doğru söylənməyi öyrəndik. Onlar bizi, belə deyək, yarı yolda qoydular, biz yorun yarısını davam etməyə başladı. Baxır, həmin situasiyada siz onu necə dəyərləndirərsiniz? Təşəkkür edirik Elnur müəllim gəldiyinizə görə, bu dəyərli məsləhətlərinizə görə. Bəli, sizin fikirlərinizdən nəinki öyrənirik, həmçinin zövq alırıq söhbətdən. Növbəti bir dəfə yenə sizi gözləyəcəyik. İnşallah. Çox sağ olun. Sağ olun. Sağ olun. Xəyri tapdım. Nəyi tapdın, Faris? Tənhalığın çarəsini. Necə tapdım? Bir qolbağla insan tənhalıqdan qurtula bilər. Təsəvvür edirsən, bu xəbəri mən xüsusilə bizim maqlar üçün tapmışam, axtarıb. Gecə yatmamışam, bunu siz üçün tapmışam. Baxın, deməli bir şirkət maraqlı qolbaq hazırlayıb. Bu qolbaqlar vasitəsilə insanlar uzaq məsafədən bir-birinə hisslərini bildirə bilərlər. Təsəvvür edirsiniz, bilərzinin üstündə toxunmanı qeyd edən sensor panel yerləşir. İnternetə birləşmə isə Bluetooth vasitəsilə həyata keçirilir. Qolbaq vasitəsilə insanlar həm də kənardan bir-birinə toxuna bilirlər, lakin bunun üçün bilərziklər cüt taxılmalıdır. Yəni, həm bu tərəf, həm o tərəf taxmalıdır. Eh, olmadı ki, Fariz, əgər cüt taxılırlarsa, bu heç də tənhalığın çarəsi deyil, amma yenə də nəsə yaxşı icadə, təşəkkürlər tapdığın üçün. Yaxşı, xəyələ, bəyənmədim mənim məlumatımı. Sən nə tapmısan denən görə? Məndə elə bir məlumat var ki, şok olacaqsan, Fariz. Heç bilirsən, piramidalar harada yerləşir? Onu kim bilmir ki, Misirdə yerləşir də. Dardan. Yaxşı, onda mənim danışacağım piramidalarsa tamam başqadır, bunu 100% bilmirsən. Deməli, alimlər müəyyən ediblər ki, Antarktida ərazisində 3 qədim piramida var. Onların fikirlərinə görə, bu piramidalar əllə tikilib. 2 piramida sahildən 16 km kənarda yerləşir. Üçüncü isə sahil xəttinin lap yanındadır. Hazırda Antarktidanın ərazisi buzla örtülü olsa da, alimlər hələ də oradan dinozavr və yaşallıq izləri tapırlar. Bu isə sübut edir ki, nə vaxtsa materik yaşanılan ərazi olub. Vav, ooo, əla, belə informasiya məncə yoxdur. Xəyalət,
Xəyalə bizim üçün əllə tikilən o maraqlı piramidalar haqqında çox maraqlı məlumatlar verdi. Amma Mag Arif bizim söylədiyimiz məlumatlardan daha maraqlı məlumatları öz sujetində toplayıb və bizim üçün hazırlayıb. Gəlin həmin sujeti izləyək və öyrənək. İzləyək və öyrənək. Baxaq. Uşaqlar, sizin dediyiniz məlumatlar həqiqətən də maraqlıdır. Amma məndəki faktlar da pis deyil. Elə isə başladıq. Yaşadığımız informasiya əsrində hər şeyin ən keyfiyyətlisini istəyirik. Xüsusən də fotoaparat, kamera kimi cihazlarda reallığı mümkün qədər dəqiq əks etdirən avadanlıqlara üstünlük veririk. Bu arada isə unutduğumuz bir şey var. Sən demə, insanın gözü hazırda elmin elektronika sayəsində əldə etdiyi ən yüksək dəqiqlikdən belə daha dəqiq bir gücə sahibdir. Elə elmin dili ilə desək, bizim gözümüz nə az nə çox, düz 576 megapiksel keyfiyyətə malikdir. Müasir insanların maraqları qədər qorxuları da çox və müxtəlifdir. Kim hündürlükdən, kim qaranlıqdan, kim isə ən adi bir səsdən qorxur. Məsələ isə odur ki, bu qorxuların çox qəribə adları var. Məsələn, siz heç sevmək və sevilməkdən qorxan insan tanıyırsınız? Əgər belə tanışınız varsa, ona çatdırın ki, sən filofobiyadan əziyyət çəkirsən. Namafobiya. Bu qorxu isə deyəsən əksər maqlarda var. Söhbət mobil telefonsuz və kompüçersiz qalmaq qorxusundan gedir. Sizcə haqlı deyiləm? Big Ben. Yəqin ki, bu ad hər birinizə tanışdır. Yaxşı, bəs xəbəriniz varmı ki, o məşhur saatin adı heç Big Ben deyil, heç binanın adının da bu ifadə ilə əlaqəsi yoxdur. Big Ben sadəcə o saatin zınqırovunun adıdır. Televizor qarşısında əyləşib bir filmə baxmağa neçə saatinizə həsr edə bilərsiniz? Məsələn, 4 saatlıq bir ekran əsərinə baxmağa hövsələniz çatar, 4 saatlıq da film olar, deyənlərə isə cavabımız budur. Green Light serialının izləyiciləri bu filmi düz 72 il izləməli oldular. O həm də dünyanın ən uzun serialı hesab edilir. Müasir gənclərin həyatının bir parçası olan Facebook sosial şəbəkəsinin yaradıcısı olan Mark Zuckerberg daltonizmdən əziyyət çəkir. O, qırmızı və yaşıl rəngləri seçməyi bacarmır. Elə buna görə də bu məşhur sosial şəbəkə başdan ayağa göy tonlara bürünür. Məşhur cizgi film qəhrəmanı olan Donald Duck Finlandiyalılardan inciyib. Ona görə ki, əynində şalvarı olmadığı üçün bu animasiyanın həmin ölkədə nümayişi qadağan edilib. Faktlarla tanış olduq, amma hal-hazırda Maqın studiyasında dinamika vaxtıdır və gənc bir istedadla tanış olacaq. Məncə onu tanımaq istədə xoş olacaq. Elə isə onu qarşılayaq və tanıyaraq sizləri də tanıtmış olaq. Qarşıya gənc opera vokal ifaçısı Aytac. Buyur, Aytac. Aytac Mag'ın studiyasına ilk öncə özünü bizə tanıt, təqdim et səni və gənclər bizi daha yaxından tanısın. Bakı Musiqi Akademiyasının 4-cü kurs tələbəsiyəm. Aha. Fidan xanım Qasımovanın tələbəsiyəm. Neçə yaşından kəşf elədin öz səsini və bu sahəyə yönəldin? Əslində 4-cü sinifdə mən artıq xorda oxuyuram. Aha. Bu bir, necə deyim, bir hobi kimi yəqin başladı, hobi kimi başladı. Fortepiano üzrə oxuyurdum. Yəni 4-cü sinifdə məktəbdə oxuyanda musiqi məktəbində gedirdim. Bəli, bəli, Bülbül adına musiqi məktəbində fortepiano üzrə təhsil alırdım. Amma 9-cu, 10-cu sinifdə başa düşdüm ki, mən oxumaq istəyirəm əslində daha çox. Doğrudan, bax, bir neçə bizim efirimizə vokal ifaçılar gəldilər. Hamısından soruşmuşam ki, necə oldu ki, sən vokal ifaçılığına gəldin? Belə cavablar alıram mən hamısına ki, mən fortepiano üzrə təhsil aldım və daha sonra kəşf elədim ki, mənim belə səsim var. Necə, yəni, pianodan siz ilham alıb səsinizi genişləndirsiniz, yoxsa necə? Əslində bu çox yaxşıdır, çünki biz oxuduğumuza görə özümüzü çala da bilirik fortepiano üzrə. Bu bir artıq bir təhsil, artıq o deyil, amma bəli, bəli, bu daha bir təhsildir. Çox böyük bir müsbət cəhətdir. Yəni. Bax, vokal ifaçlarının belə deyək də, yüksək mərtəbəsi nöqtəsi haradır? Yəni, onların məqsədi haradır ki, ora çatmağa doğru çalışırlar? Əslində, ən böyük, məncə, bir nöqtə hər bir vokalçı üçün bu La Scala teatrıdır. İtaliyadan gəlirsiniz, bilirsiniz, klassik opera ifaçılığı. Bütün, məncə, dünyada olan vokalistlərin ən böyük arzusu La Scala teatrında işləməkdir. Aytac, hal-hazırda səsindən bələd olmaq üçün deyək, bizim üçün canlı nəsə qısa bir parça ifadə bilərsən? Vokal. Bəli, bəli, əlbəttə ki.
İstəyərdim, girdim yarım bağçasına. Mən çox sevdiyim bir mahnıdır. Buyur. Gedək girək yarım bağçasına, görək nə olur. Buyur Aytək. Çiçəklər açıb. Girdim yarın bahçesine, çiçekler açmış. O yar benim yüreğime etiler saçmış. Devam edebilirsen buyur. Girdim yarın bahçesine, çiçekler açmış. O yar benim yüreğime yaralar salmış. Əla, təşəkkürlər Aytac. Artıq səsinə bələd olduq. Aytac, bəs özünü opera balet teatrında görürsənmi? Əlbəttə, əlbəttə. Biz hamımız Bakı Musiqi Akademiyasında oxuyan, məncə opera vokalına məşğul olan vokalçılar bir daha bir məqsəd kimi opera balet teatrında işləməkdir. Bəs hansı operada, hansı rolda çıxış etmək istəyərdin? Əslində çoxdur, amma ən sevimli əlbəttə ki, sevimlilərdən biriləri Carmen operası, Aida operasından Amneris rolunu oynamaq istəyərdim. Azərbaycan operalarından Sevil operasının Gülüş obrazını yaratmaq istəyərdim. Yəni, çoxdur əslində, amma bunlar... Zamanla yəqin ki, gerçəkləşdirəcəksən. Ümid edirik ki, bir-bir hamısı reallaşacaq. Bəs bugün bizim üçün nə ifadə edəcəksən, Aytək? Bugün isə mən sizin üçün çox məşhur olan, məncə Azərbaycanda çox tanımış olan Carmen operasından Xabaneranı oxumaq istəyərdim sizlər üçün. Çox tanımışdı, həqiqətən də məşhurdur. Onda sən o gözəl ifanı dinləyək və sənə daha böyük uğurlar arzu edərək sənə sağollaşaq. Təşəkkür edir gəldiyinə görə. Əmin edir ki, bütün arzularına çatacaqsan. Buyur. Çox sağ ol. Je
gənclər, mövzumuz tənha maqlara həsr olunub və sizə ünvanlanmış Facebook səhifəmizdə sorğumuz var idi ki, ümumiyyətlə bu barədə fikirləriniz nədir? Efirdə səslənəcək və hal-hazırda keçid alırıq fikirlərinizə. Nərgiz Məmmədova adında istifadəçimiz yazıb ki, veriliş saat neçədədir? Veriliş saat hər gün, həftə içi hər gün Azərbaycan televiziyasından 18:20-də gedir. 18:20-də mütləq izləyin bizi. Və növbəti şərhi də bundan ibarətdir ki, təklik daha gözəldir. Tək qalmamaq üçün yüzünü tanıyınca birini ən yaxşısını tanıyanacan təkliyə üstünlüyü verirəm. MAK heyətinin xüsusən də Farizə Qusardan salamlar, Fariz. Aleykum salam. Mən də bütün Qusara və Azərbaycanın bütün bölgələrinə salamlarımı göndərim. Və bunu da qeyd etmədən keçməyəcəm. Bölgələrdə mən daha çox sevirlər. Təşəkkür edirəm sevginizə görə. Aha, və növbəti şərhi mən oxumaq istəyərdim. Lalə Həsənli bildirib ki, indi kimi dindirirsən təklikdən şikayətlənir. Elə bil xəstəlikdir və yolxucudur. Bir vitamin olsaydı təkliyə qarşı millət vurdurardı, qurtulardı. Yox, elə şey lazım deyil. Vitamin özünüz olun, özünüz özünüzə məncə psixoloji yerisəz. Bu ən yaxşı. Daxildən özünüzü müalicə elətdirin. Bəli, bəli, vitamin olacaq. Bugs Bunny adında istifadəçimiz yazır ki, tənha olmaq yalnız beyində olur. Ətrafında yüzlərlə insan ola bilər, amma sən özünü tənha hesab edə bilərsən və iki gəncimiz də bu fikirlər razılaşıb. Aha, Firuzə Quliyeva deyib ki, yanlış biri ilə birlikdə olmaqdansa təklik daha yaxşıdır məncə. Çox qəribədir. İlahə Cəfərova isə mən tənhayəm və bundan da narazı deyiləm. Həyat mənim üçün belə daha maraqlıdır. Belə heç də maraqlı deyil. Psixologumuzun fikirlərinə diqqətlə qulaq asın. Biraz əvvələ gedin, qayıdın. O sizin üçün özəl olaraq məsləhətlər vermişdi. Faydalı olacaq. Bəli, həqiqətən çox maraqlı məsləhətlər idi. Və son olaraq İsko Feyzullayev deyir ki, dostlarım var və onlarla xoşbəxtəm. Lap yaxşı, sizə daha da böyük xoşbəxtlik artırılır. Və Anar Matiyev də burada hal-hazırda qeyd etdi ki, Azərbaycanda 1 milyondan çox gözəl qız var. Məncə 9 milyonun əksəriyyəti qızların əksəriyyəti ilə gözəldirlər Azərbaycan qızları. Elədir, Fariz? Elədir, elədir. Niyə də tənha olmalıyam, axı? Belə də ki, mən tənhayəm, çünki belə olmağını istəyirəm. Özün bilərsən, Anar. Və beləliklə efir vaxtımız sona çatır. Görüşənə dək. Buyur, xəyalə, nə demək istəyirsən? Yəni məsələtlərimizin. Heç sənə nə deyə bilərəm ki, həyat paylaşınca gözəldir. Redaktorımız mənim üçün qeyd edib ki, bunu mütləq qeyd edib ki, sevinci paylaşınca artar, kədəri paylaşınca azalar. Məncə, dəyərli məsələtdə qulaq asmanız xeyriniz ola bilər. Bəli, mən deyərim ki, təklik də əslində insana lazımdır müəyyən dərəcədə. Tək qalırsan, düşünürsən və özünü daha yaxşı toparlayıb cəmiyyətə çıxırsan. Bugünlük isə bu qədər. Hələlik! Hələlik.